dünya müasirləşir. Novruz müəllim müasir bir insandır və müasir dünyanın müasir dillərində ən yüksək səviyyədə danışmaq, ünsiyyət qurmaq, əlaqələr yaratmaq imkanına malik olan bir insandır. Novruz müəllim bir ziyalıdır. Novruz müəllim bir alimdir. Novruz müəllim təhsil sistemini, sosial məsələləri, mədəniyyət məsələləri, insanların tələbatlarını ən yüksək səviyyədə professional kimi bilir və onların üzərində işləyir. Hörmətli Novruz müəllim o cümlədən təşkilatçıdır. Ona görə ki, uzun illər dövlətimizin ən mühüm strukturlarından biri Prezident Administrasiyasının rəhbər mavini vəzifəsində uğurla fəaliyyət göstərib. O bir insan kimi səmimi, etibarlı, təvəzzükar, yüksək əxlaqı normalara malik olan bir insandır və Azərbaycan məmurları üçün bir nümunəvi fəaliyyət və davranış göstərən bir insan kimi qiymətləndirilməlidir.